Fatundu qonağımız, artıq gördünüz. Çox sağ olun İlviyə xanım. Mən də minnətdaram ki, yenidən məni bu maraqlı verilişinizə dəvət eləmişsiniz. Mən də hər siz dəvət eləyəndə çox sevinirəm. Çünki bilirəm ki, ən çox sizin verilişi xanımlar izləyirlər. Sizin gözəl pozitiv auranın, sonra əhval ruhiyyəniz. İnanın ki, efir vasitəsilə tamaşaçılara keçir. Lady Geyim Mərkəzindəyik və xatun, indi tamaşaçılarımız səni bir neçə imicdə görəcəklər. Hə, çox görək indi necə olacaq da. Görürsünüz necə gözəldir. 2012-ci ilin rəngidir və 2012-ci ilin ən son kolleksiyasından olan bir modeldir, yəqin xanımlarımız görür. Bir də buna uyğun orada bir gözümə dəydi girəndə, sumka görmüşəm də çanta. Rəng mənə cəlb eləmişdi özünə və... Burada bir yaxşı xanımlar da var, yaxşı adama qulluq eləyirlər. Çanta seçdik. Çanta seçdik, indi keçirik sapaş. Çək, görək nə tapırıq? Bu iki, yəni ki, tonlar, bunu sevir də bu rəngi. Xanımlarımız, tamaşaçılarımız bəyəndirmi? Nə bilim, görək də bəyənəcəklərsə zəng vursunlar, desinlər ki, hansı imiş daha gözəl yaraşdı Xatun xanıma. Amma ki, bu doğrudan mənim çox xoşuma gəldi. Xanımlarımız Xatunu növbəti bir imicdə gördülər. Çərayının rəngləri var. Bu da tün çərayı rəngdə olduğuna görə bu sumka çox gözəl gedir. Yenə tamaşaçılarımız məncə bizlə razılaşarlar ki, bu palto, bu çəhrarəkdə şərt və bu çəhrarəkdə çanta daha gözəl olar. Siz də gəlin, burada sizin üçün rahat şərait yaradılıb oturacaqsınız. Qızlar sizin üçün bir-bir sizə yaraşan paltarları gətirəcəklər. Siz də geyinib zövq alasınız və seçim eləyib gedəsiniz. Paltonun üstüdür, boğazıdır. Bu, boğazıdır. İllahdakı müğənnilər üçün, yəni boğazımız soğuq olmasın deyənə. Çantayla çox gözəl gedir. Və bu paltara uyğun bir qısa boğaz çəkmə seçmişik. Dən baxın, çox gözəl, dəridəndir. Biz burada bu çantanı məsləhət gördük. Çünki burada sənin paltarında da düymələr var, çantada da. Bir-birinə yaraşdı. İkinci mərtəbədəyik. Son kolleksiyadan olan ayaqqabılar var. İstəyirəm baxaq. Bax gör bu necədir. Çantasını da göstərək xanımlarımıza. Baxın əziz xanımlarımız. Çox gözəldir, bax, ikisi də var, ona görə, nə bilim, kim istəyir belə alsın, indi qışdır da, indi kimsə belə tərcih eləyə bilər. Bu həm də 2012-ci ilin dəbidir, rəng. Bu da, məsəl üçün, bəyəndim bunda, bu da gözəldir. Lady Geyim Mərkəzinin 3-cü mərtəbəsi. Burada da kostyumlar var, ziyafət paltarları var. Hər cür xanım, yəni hər hansı bir xanım, hər zövqdə olan bir xanım gəlsə, burdan əlboş qayıtmayacaq. Sənə qarşı bu olan islərimi çatdırmaz et sözlərim. İksədi yerləşir. Neftçilər metrosunun yaxınlığında 520-1302 nömrələrini şəhər telefonlarından zəhv vurub əlaqə saxlasınlar və gələ bilərlər elə X-Lady geyim mərkəzinə.